Çin Halk Respublikası'nın Şansi vilayetine nümayende heyeti Sumgayt'a sefer edip, Çin Komünist Partiyası'nın Şansi Eyalet Komitesi'nin daimi komitesinin üzvü Sun Daguangun rehberlik etdiyi 25 nəfərdən ibarət nümayende heyetini Heydər Əliyev mərkəzində Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəzov qarşılayıb. Qonaqlar öncə Heydər Əliyev mərkəzi ilə tanış olublar. Tədbir 20 masa ətrafında davam edib. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəzov gələn qonaqları salamlayıb və bildirib ki, Sumqayıtla Çin Xalq Respublikasının Sian, Mian və Çunçin şəhərləri arasında qardaşlıq əlaqələri mövcuddur. Diqqətə çatdırılıb ki, iki ölkə arasında münasibətlərin inkişafı Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra başlayıb. Azərbaycan-Çin münasibətlərinin bugünkü səviyyəsi məhz ümumilli liderin siyasi müdrikliyinin nəticəsidir. 2003-cü ildə Azərbaycan prezidenti seçilən İlham Əliyev də Çinlə münasibətlərin inkişafına xüsusi diqqət yetirib. Təsadüfi deyil ki, sonrakı illərdə dövlətimizin başçısı Çinə bir neçə dəfə səfər edib. 2015-ci ilin dekabrında həyata keçirilən səfər zamanı Azərbaycan Respublikası hökuməti ilə Çin Xalq Respublikası hökumət arasında İpək yolu iqtisadi kəmərinin yaradılmasının birgə təşviqinə dair anlaşma memorandumu imzalanıb. Bu sənəd ölkələrimizin əməkdaşlığında mühüm önəm daşıyır. Prezident İlham Əliyev Çinlə əlaqələr haqqında deyib. Azərbaycan Çinin bir kəmər, bir yol təşəbbüsünü tam dəstəkləyir. Azərbaycan və Çin arasında nəqliyyat sahəsində əməkdaşlıq üçün çox yaxşı perspektivlər var. Çıxış edən Şansi vilayətinin nümayəndə heyətinin rəhbəri Sun Daguang göstərilən diqqətə görə öz minnətdarlığını bildirib. Qeyd olunub ki, Sumqayıtla qarşılıqlı dostluq münasibətləri bundan sonra daha da uğurla inkişaf edəcək. Qonaqlar daha sonra Sumqayıt şəhərində yerləşən Bayraq Muzeyində və Muğam mərkəzində olublar. Nümayəndə heyətinə binalar haqqında ətraflı məlumatlar verilib.